Vətən Partiyasının sədri, Azərbaycan Milli Məclisinin deputatı Fəzail Ağamalı 2018-ci ilin yekunları, yadda qalan hadisələr barədə fikirlərini bildirib. 2018-ci ildə Azərbaycan dövlətinin, Azərbaycan xalqının ən ciddi uğuru aprel ayında keçirilən prezident seçkiləri oldu. Azərbaycan xalqı seçkilərdə bir daha Ulu Öndər Heydər Əliyev siyasətinin onun fundamental prinsiplərinə etimadını və inamını təsdiq etdi. Cənab Prezident İlham Əliyevi növbəti 7 il üçün dövlət başçısı seçdi. Xalqımız yüksək siyasi fəallıq nümayiş etdirdi. Ölkə Prezidentimiz seçkilərin mütləq əksəriyyətinin etimadını qazandı. Gələcək uğurların yeni üfüqlərinə imkanlar yaratdı. Bir daha tam səmimiyyətlə deyərdim ki, Azərbaycanın 2018-ci ildə ən böyük uğuru İlham Əliyevi xalqın inam və etimadını qazanaraq yenidən prezident seçilməsi oldu. Azərbaycanın bütün uğurlarının mənbəyi məhz bu faktordur. Prezident də xalqın sarsılmaz birliyi, vəhdəti bütün uğurlarımızı təmin edən çox ciddi amildir.